Dinamo yanımıza düşdü. Onun qəlpəsi nəticəsində mənim sol çiyin hissəsində arxadan qəlpə dəydi, qabaq tərəfdən çıxdı. Mən müraciət etmişəm Yaşar fonduna. Yaşar fonduna hələ xəbər gəlməyib. Kanalımıza Qarabağ qazisi Heydər Əliyev müraciət edərək deyir ki, o 44 günlük vətən savaşında 42 gün döyüşlərdə olub və düşmən tərəfindən atılan minamyot mərmisi nəticəsində ona sol çiynindən qəlpə dəyib və yaralanıb. Qazimiz qolunda olan ağrılara dözə bilmədiyini və ciyərində problemlərin olduğunu deyir. Onu da əlavə edir ki, Yaşat fonduna müraciət etsə də fonddan hələ gözləyən cavabı alıb. Qazimiz üzünü Azərbaycan xalqına və aidiyyəti qurumlara tutaraq onun müalicəsinə köməklik edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. Mən Əliyev Heydər Zakirovlu, 44 günlük müharibənin 42 günlük döyüşdə iştirak eləmişəm. Füzuli, Xocadan, Şuşa uğrunda gedən döyüşlərdə döyüşmüşəm. Axirətində döyüşlərdə iştirak etmişəm. Şuşada daş altında və minamyot yanımıza düşdü. Onun qəlpəsi nəticəsində mənim sol çiyin hissəsində arxadan qəlpə dəydi, qabaq tərəfdən çıxdı. Ciyərində problemlər var, qolum dişləmir, o vaxtdan vaxta qaldıramıram, hərəkət edə bilmirəm. Mən müraciət etmişəm Yaşar fonduna, Yaşar fonduna hələ xəbər gəlməyib, gözləyib. Deyirlər ki, göndərəcək, hələ ki, bir narahat olmayın, amma hələ ki, cavab yoxdur onlardan. Ağırda mən dayanam mərkəzə, səhərə kimi yata bilmirəm. Ağrılarım çox olur. Sizdən bir dənə xahişim olur ki, mənim bir dənə bu qoluma bir dənə çarə kömək eləyəcək, mən bu qolumu düzəltdirim. Hörmətli xalqım, sizdən xahiş edirəm. Mən oğlumun ağrı acısına dözə bilmirəm. Səhərəcən yata bilmir. Gecə səhərəcən dərman içir. Təcili yardıma müraciət edir. Sizdən xahiş edirəm. Mənim oğluma kömək eləyəsiniz.